Salam dostlar, bugün belə bir pərcər qutusu var. Onun içine baxırıq. Bunu məktəbdən qalıb, yəni məktəb ortalıqlarında almışdım bu ildə. Belə qabı var. Bir dənə belə xətkeş, düz xətkeş, 3 bucaq xətkeş və belə 3 bucaq xətkeş yenə. Sonra belə bir dənə belə kağıdı tutmaq üçün. Sonra bir dənə də gəlin gözün. Sonra bir dənə belə gələm yonam. Bir dənə pozan. Bir dənə karandaş və bu sizin nə işə yarayır? Yəni burada bir dənə belə şurup var. Bunu belə biraz açırıq. Karandaş düz dursun deyə. Karandaşı belə salırıq. Belə bağlayırıq qalan yerləri. Sonra bunu belə basırıq kağıza və belə fırlataraq yazırıq. Yəni bu hələ balaca uşaqlar yəqin ki bilmir, ona görə. Sonra da içində belə bir şey var. İçinə şeyləri qoymaq üçün. Sağ olun.